Devam edək. Bakı Nəqliyyat Agentliyi avtobusların sayını azaldan daşıyıcılarla bağlı tədbir görüldüyünü açıqlayıb. Agentlikdən verilən məlumata görə baxış zamanı saz vəziyyətdə olan avtobusların saxlanılaraq xətlərə buraxılmaması halları müşahidə edilib və məlum olub ki, daşıyıcılar müvəqqəti istismarlarında olan bəzi marşrutlar üzrə müəyyən olunan saydan az avtobus çıxararaq süni sərnişin sıxlığının yaranmasına səbəb olurlar. Mövcud pandemiya şəraitində karantin rejimi qaydalarının pozulması ilə nəticələnən hərəkətlərə yol verən həmin daşıyıcılar barəsində toplanan materiallar araşdırılması üçün hüquq mühafizə orqanlarına təqdim olunacaq və onlara qarşı qanunvericiliyə uyğun ən sərt tədbirlər görüləcək.